Təxminən bir əsr əvvəl elm adamları acı biberin sağlamlıq üçün olduqca faydalı olduğunu kəşf etdilər. Acı biberi yemək immunitet sistemini gücləndirir, beyin fəaliyyətini yaxşılaşdırır, ürək sağlamlığını dəstəkləyir, xərçəng riskini azaldır və həzmi yaxşılaşdırır. Lakin onun həddindən artıq istehlakı mədə narahatlığına, ishal və ya qəbizliyə səbəb ola bilər. Həmçinin bəzi insanlar acı biber yedikdən sonra allergik reaksiyalar da yaşaya bilirlər. Buna görə də biber istehlakında ölçülü davranmaq çox vacibdir. Araşdırmalara görə mütəmadi acı biber yiyən insanlarda ürək xəstəliyi riskini artıran LDL səviyyəsi aşağı olur. Bu səbəbdən də infarkt və insultdan ölmə riski nisbəti 13% aşağı olur. Acılı qidalar arıqlamağa kömək eləyir və maddələr mübadiləsini sürətləndirir. Tərkibindəki kapsaisin maddələr mübadiləsini sürətləndirməyə kömək eləyə bilər ki, bu da həm istirahətdə, həm də məşq zamanı daha çox kalori yandırmağa kömək eləyə bilər. Acı biberdən lasyon kimi də istifadə etmək olar. Əl və ayaqlarda tətbiq edilən zaman bu nahiyədəki ağrıların azalmasına ciddi təsir göstərir. Doğrudur, bu zaman ilk növbədə yanma hissi yaşayacaqsınız, lakin bir neçə dəqiqədən sonra ağrılarınızın sakitləşdiyini hiss edəcəksiniz. Acı biberin tərkibində C vitamini və beta-karotin kimi antioksidantlar var. Bu vitaminlər immunitet sistemini gücləndirir və orqanizmi infeksiyalardan qoruyur. Bütün bunlarla yanaşı, mədə xəstəlikləri olan şəxslər acı biber yedikdə tez-tez mədə yanması, həzimsizlik, mədə ağrısı və kramplarla qarşılaşırlar. Acı biber bağırsaqlarda evakuasiyanı sürətləndirərək ishala səbəb ola bilər. Bəzi insanlar acı biber yedikdən sonra dəridə qızartı, qaşınma və qıcıqlanma kimi hadisələrlə qarşılaşa bilərlər. Biberin tərkibində kapsasin ürək sağlamlığına zərər verə bilər və çox miqdarda istehlak edildikdə ürək döyüntülərini sürətləndirə də bilər. Acı biber yemək qan təzyiqinin yüksəlməsinə səbəb ola bilər və təzyiq problemlərindən əziyyət çəkən insanlar üçün təhlükəlidir. Fərid Yusif, STV Xəbər.